Ben bu blogum var, onun için bir tane şey çekiyorum. Deməli, salam əziz izləyicilər. Az əvvəl bu salonda bir tədbir baş tutdu və nəzərinizə çatdırım ki, bu xəbəri əslində bütün Azərbaycanın tələbələri vermək istəyirik biz. Görmüş olduğunuz bu kitab və digər iki kitab daha bir qrup elm adamı tərəfindən Azərbaycanın tərcümə olunub. Mən belə göstərirəm sizə cəzənizdə. Bu mikro iqtisadiyyatın əsasları Pearson tərəfindən çap olunub və bu kitabı artıq siz BP Azərbaycanın korporativ sosial məsuliyyət layihəsi olduğu üçün heç bir ödəniş etmədən, ki hansı ki Amazonda 200 dollara satılır, o kitabı siz heç bir ödəniş etmədən BP Azərbaycan şirkətindən ala bilərsiniz. Və bu xoş xəbəri mən bütün tələbələrlə, iqtisadiyyatın əlaqəsi olan Azərbaycanda, iqtisadiyyatın əlaqəsi olan haradasa 50 minə yaxın tələbə var. Bütün hamı ilə mən bu sevinci görüşürəm. Bizi izləməyə davam edin.